Opel Zafira 1.6 2008-ci il alqı satqıdır. Bu maşına baxış keçirdirik. Zavoddan CNG ilə gəlibdir. Yəni özünüz də baxın yanacaq çənlərini tam doğru düzgün ikisi də. O biri benzindir, biri də CNG qazından quraşdırılıbdır. Avtomobilin mühərriyində də demək olar ki, səs deyilən şey yoxdur. Hər şey qaydasında zavodskoy çəkilib. Özünüz də diqqət edin. Heç bir təhlükəli də tərəfi də yox ki, deyəsən ki, bax bu şeyindən də təhlükə yarana bilər. Hər şey zavodskoy qoyulubdur. Baxaq bu yanlarına da. Yanacaq çəninin də bax buradan da qoşqusu var. Buradan da CNG-ni vurursan bu belə. Avtomobildəki yəni çox gözəl, ideal vəziyyətdədir. Deyəsən 16.000-ə 16.500-ə satırlar hal-hazırda bu avtomobili. Özdəki 7 nəfərlik. Arxa oturacaqlar da çox gözəl. Uşaq üçün oturacaqlar. İçərisi çox gözəl, çox sağlam. Və bir də gözəl svetnoy monitor. Sükanda özü də görsünüz, bax, yeyilmə zad yoxdur. Həddən artıq da az sürülmüş bir avtomobildir. Yəni, dəyər. Mühərin də səsinə bir yerdə qulaq asın, baxın. Baxın, görək, mühərin işləməyə biliniz, əmək olunuz asın kapotda. 1.6 Zafira. Bu da mühərin işləməyə. Hal-hazırda da qazlanır. CNG qazlanda işləyir. Bugünkü gündə də ki, bunun üçün problem deyil ki, yanacağı haradan götürüb, neyini? Çoxların sizə deyin ki, bir ona yaxın məntəqəsində demək olar ki, CNG-lər artıq quraşdırılmağa başlayıb. İnşallah gələcəkdə hər kəs öz cibin çıxarını düşünər ki, hər kəs CNG-yə və yaxud da ki, LTG-yə keçər ki, çox rasxod eləməsinlər. Bundan sonra Azərbaycana belə maşınlar gətirilməlidir. Artıq 4 motor, 5 motorlarda son.